Azərbaycan və Türkiyə prezidentləri yenidən azad olunan ərazilərdə bir araya gəldilər. Bu dəfə görüş Zəngilanda baş tutdu. Şərqi Zəngəzurda ilk aeroportun açılışında bərabər iştirak edən liderlərin hədəfi bölgənin inkişafına töhfə verməkdir. Təsadüfi deyil ki, 44 günlük vətən müharibəsindən sonra yeni reallıqlar yaradan Azərbaycanın gücü də, regiondakı nüfuzu da dünyaya bəyan olundu. Zəngilandan sonra gerçəkləşən Cəbrayıl səfərində Azərbaycan prezidenti İlham Əliyevlə birlikdə mətbuata birgə bəyanatla çıxış edən Ərdoğan Naxçıvanı Azərbaycanın qərb rayonları ilə birləşdirəcək Zəngəzur ləzi ilə bağlı bəzi dairələrdə yaranan qorxu və narahatlıq reallıqdan uzaqdır. Qarabağla bağlı atılan bu addımlardan sonra belə bir qorxuya ehtiyac yoxdur. Deməklə Azərbaycanın əmin addımlarla yolunu davam etdirdiyini vurğuladı. Təbii ki bu yol sülhə aminamanlıq və sabitliyə yönələn yoldur. Zəngəzur dəhlizini reallaşdırmaqda israrlı olan Azərbaycan bütün ölkələr üçün əlverişli ticarət və sərmayə imkanları yaratmaq istəyir. Zəngəzur dəhlizinin açılmağı məsələsində təkcə Azərbaycan və Rusiyanın deyil, eyni zamanda hesab edirəm ki, Türkiyənin də maraqları mövcuddur. Türkiyə də Azərbaycanın Zəngəzur dəhlizinin açılması ilə bağlı mövqeyini sona qədər dəstəklədiyini və dəstəkləyəcəyini vurğulayıbdır. Cənab Ərdoğanın Qarabağ səfərində Zəngəzur dəhlizinin açılmasının mütləqliyi ilə bağlı söylədiyi lar yeni bir şey deyil. Bu Türkiyənin daimi olan mövqeyinin növbəttəfə təkrarlanmasıdır. Ona görə mənim hesab edirəm ki, bu gün Zəngəzur dəhlizinin açılmasına qarşı fəaliyyət göstərən İran İslam Respublikası bütün etdiyi təxribatları, Azərbaycanla qarşıhaya təkcərdiyi informasiya hücumlarına baxmayaraq, bütün region dövlətlərinin gələcək iqtisadi-siyasi maraqlarını təmin edən Zəngəzur dəhlizinin açılmağı prosesini əsla əngəlləyə bilməyəcək və biz çox uzaq olmayan gələcəkdə artıq Zəngəzur dəhlizinin açıldığını müşahidə edəcəyik. Bütün platformalarda bir-birini dəstəkləyən Türkiyə və Azərbaycan regionun inkişafına töhfə verməklə yanaşı birlikdə saysız hesabsız layihələrə də imza atıb. İndiyədək Azərbaycan silah arsenalını Türkiyədən aldığı yeni silahlarla zənginləşdirib. Dövlət xətti ilə icra edilən layihələrdə, xüsusilə də azad olunan ərazilərdə ən çox Türkiyə şirkətləri yer alır. İnşaat, yenidən qurma, tarixi abidələrimizin bərpası və yolların çəkilməsində yaxından iştirak edirlər. Çünki Türkiyə və Azərbaycan əlaqələri tarixin yaxın olub. 1993-cü ildə qardaş ölkə Ermənistanla sərhədləri bağlayan Azərbaycan yana dəstək verən ilk ölkə olub. Bütün bunlar onu göstərir ki, dünya liderləri arasında Qarabağ-a ilk səfər edən Ərdoğanın iştiraki ilə 2021-ci il iyunun 15-də Şuşa bəyanatnaməsinin imzalanması müttəfiqliyimizi yeni bir mərhələyə daşıdı. Şuşa bəyanatnaməsindən sonra Azərbaycan və Türkiyənin mövqeləri vahid və ortaqdır. Bundan sonra Türkiyəyə Türkiyəyə qarşı olacaq hər bir hücum Azərbaycan-a, Azərbaycan-a qarşı olan hücumlar isə Türkiyəyə qarşı olmuş hesab ediləcək. Eyni zamanda yaxın zamanlarda Şuşa şəhərində ə, Türkiyə baş konsolları açılacaq ki bunun da bizim üçün xüsusilə iki ölkənin siyasi əlaqələri üçün vacib əhəmiyyəti var. Yəni bütövlükdə bu gün Azərbaycan Türkiyə tandemi təkcə regional deyil, qlobal siyasi anlamda da dünyaya yeni modellər tətbiq edir ki məhz bu modellərin nəticəsində o siyasi problemlər nəticəsində ortaya çıxan bir çox qlobal fəlakətlərin qarşısı alınır. Dünyaya yeni modellər tətbiq etməyə başlayan Azərbaycanın bu təşəbbüsü Qərb ölkələrini qısqandırır. Çünki Qərb, konkret olaraq Fransa qarşısında bu cür güclü və nüfuzlu ölkə görmək istəmir. Onlara 90-ların Azərbaycanı lazımdı. O dövr Qarabağsız Azərbaycan isə geridə qaldı. Artıq böyük addımlarla irəliləyirik. Türkiyə ilə birlikdə bir-birimizə dəstək nümayiş etdirərək regionda yeni reallıqlar yaradırıq.